Fransa ictimai dairelerine tarihten iki numune getirmek isteyirim. Ondan düşünürüm ki ibret alabilirler. Biri, 20. esrin 20. illerinde, evvellerinde Fransa'nın başnaziri Georges Clemenceau'nun bir güzel sözü var. O parlamentte çıkış eleyende dedi ki, eğer biz Bakı'nı, Azerbaycan'ı itirsek, bütün Kafkaz'ı ve yakın Orta Şerqi itirecek. Ve bugün de eğer Macron həmin iddialarla çıkış eləyəcəksə, o bütün Kafkaz'ı itirmeli olacak. Ve tabi ki bu cəhdlərin karşısında onun bu regiona burnunu soxması dayanır. İkinci, Lozan konferansında Lord Kerzdan ermeni meselesini müzakirə eləmək istedi. O zaman İsmet Ünəni oteldən çıxanda Lord Kerzan'a haber elədilər ki, bəs Lord Kerzan otağdan çıxdı, konferans salonuna gəlir. İsmet Ünəni şəhəri gəzməyə getdi və dedi ki, bizim üçün bu məsələ yoxdur. Əgər Macron və digər qərb siyasətçiləri yenidən ölmüş olan Dağlıq Qarabağ məsələsini gündəliyə gətirmək istəyirlərsə, tarixdən bu iki nümunəni özlərinə ibrət almalıdırlar.